بسم الله الرحمن الرحيم. ما كان على النبي من حرج فيما الذين خلوا من قبل وكان أمر الله قدرا مقدورا. ما الذين خلوا من قبل وكان أمر الله قدرا مقدورا. الذين يبلغون رسالة الذين يبلغون رسالات الله ويخشونه ولا يخشون أحدا إلا الله. ما كان محمد أبا أحد من رجالكم ولكن رسول الله ما وكان الله بكل شيء عليما. يا أيها الذين آمنوا اذكروا وسبحوه بكرة وأصيلا.
كثيرا وسبحوه بكرة وأصيلا. صدق الله العلي العظيم. الله صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار، على رسول الله وآله الأطهار. صلوات إن الله وملائكته يصلون على النبي. يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. Hakkı boynumuz dolan ata ana ustadı müəllimlər, bir varis bəd varis olmayaq, rıbları haqqında sələvat zikirdə. Allahümme səlla Muhammed Ali Muhammed. İltiması dua edənlər, əminəm ki, sizlərə də bu məclislərə gələndə mənim də balamı, mənim də xəstəmi, məni də yad edir deyən, yazan, zəng edənlər olub. Biz ad aparmırıq, amma xəstəsi olanlar var, çətinliyi olanlar var. Bir neçəsi körpə balasının adının çəkilməsini istəyib, amma qəlblərdən Allah acah deyib, mən ad aparmıram, əzizlərim mənim üzürü bilsinlər. O, mənzuri niyyətdə olunu körpə balaların acı şifa tapmalarına sələvat zikridir. Allahümme səlla Muhammed Ali Muhammed. Əzal məclis sahibi, zəmanə-i imami, ağamız İmam-ı Zəman əleyhissalamdır, zuhurunun təcilinə sələvat zikridir. Allahümme səlla. Din uğrunda, vətən uğrunda, başda Kərbəla şəhidləri, Seyyid-i Şəhəda İmam Hüseyin əleyhissalam, Yar-ı Ənsari, Əshabi olmaqla Qarabağımızın azadlığı uğrunda, istər birinci Qarabağ müharibəsi dönəmində, istər böyük zəfərimiz, böyük qələbəmiz, 44 günlük zəfər qələbəmizdə və ondan sonra ümumən şəhidlərimizin ruhlarını sələvatla yad edir. Allahümme səlla Muhammed Ali Muhammed. Zindanda olan qardaşlarımızın işlərinin fərəz tapıb, ailələrinə, doğmalarına, ata-analarına, öz körpələrinə qovuşmalarından ötürü sələvat zikridir. Allahümme səlla Muhammed. أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم وبه نستعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم إنما المؤمنون إخوة. Sadaqallahul aliyyul azim. Peyğəmbər adı Peyğəmbərə sələvat zikridir. Allahümme səlla Muhammed Ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, atalarıma, analarıma, səsimi eşidən
analarıma, bacılarıma, xüsusilə də bu ayaq üstə duran, bu məscidin kənarında, yolda duran, səsimizi eşidən hər kəsə. Burada məscidin içərisində bir-birimizi görürük deyə səssizliyə tam riayət edirik. Amma mən həm çöldə olan o xidmətçi qardaşlarımla və səsimi eşidən o nəzarətçi və xidmətçi bacılarımdan təbəqqi ricam budur ki, əzadarlığa gələn, o ayaq üstə olan və ya yolda olan hər bir kəsə yaxınlaşıb elə ədəblə, nəzakətlə hara gəldiyimizi bir daha o danışanlara xatırlatma etsinlər ki, o qulaq asmaq istəyən, faydalanmaq istəyən də faydalansın və fayda aparsın deyə. Olur ki, Allah kəlamı ilə həmişəki kimi ənənəvi olaraq biz söhbətimizə başlayacaq, amma başlamazdan öncə İmam Hüseyn əleyhissalama və yaru ənsarına salam verib, sonra söhbətimizə başlayarıq. Hər kəs bildiyi, əzbər etdiyi bu dörd cümlə Əssəlamu aləl Hüseyn və alə Ali ibn Hüseyn və alə Övladil Hüseyn və alə Əshabil Hüseyn. Salam olsun su kənarında susuz şəhid olan ağama. Salam olsun ağam Əlinin oğlu Hüseynə. Salam olsun Hüseynin balalarına. Salam olsun o çətin gündə, dar gündə İmam Hüseyni tək qoymayan, yalqız qoymayan dostlarına, sirdaşlarına. Əssəlam alə Hüseyn və alə Ali ibn Hüseyn və alə Əvladil Hüseyn الذين بذلوا محجهم دون الحسين عليهم السلام. Allah heç zaman bizi Quran və Əhl-i Beytdən ayrı salmasın. Allah ölər ki, günümüzə dək bizi İmam Hüseyn əleyhissalamın məclislərindən ayrı salmasın. Günü gündən qəlbimizi iman, Quran və Əhl-i Beyt əleyhissalamların nuru ilə, sevgi məhəbbəti ilə nurlandırsın. Amin. Mən sözümə Quran-ı Kərimdən bir ayə ilə başlayıb, onun ətrafında danışıb və sonda bu gecə Şəhzadə cənab Qasim haqqında söhbət edərik. Hər axşam artıq ənənəvi olaraq bir şəhidin gecəsi haqqında, bu gecə də o 14 yaşlı və ya 13 yaşlı İmam Həsən əleyhissalamın yadigarı, balası İmam Həsən əleyhissalamın o qardaşı İmam Hüseynə əmanət elədiyi balasının zikri müsibətindən danışarıq. Sonda əziz qardaşım, Hacı Zahir əzizimiz də gözəl səsi ilə qəlbimizi riqqətə gətirib, məclisimizə feyiz verər. Bu ayət-i şərifə haqqında Quran-ı Kərimdə Uca Rəbbimiz buyurur, İnnəməl müminunə ixvatun. İman əhli bir-birinin qardaşıdır. Bizi bir araya toplayan bu günləri, hərəmiz bir yerdən, başqa-başqa diyarlardan, başqa-başqa yerlərdən olmağımıza baxmayaraq, amma bir yerə cəm olmağımızda, toplaşmağımızda biz iman nuru altında, Əhl-i Beyt əleyhissalamların sevgi, məhəbbəti naminə bura cəm olmuşuq. Yəni bizi bura toplayan Əhl-i Beyt əleyhissalamların sevgi, məhəbbətidir. Quran-ı Kərimdə Uca Rəbbimiz buyurur ki, İnnəməl müminunə ixvə, iman əhli bir-birinin qardaşıdır.
Allah'a inanan insanlar, bəzən insan atadan, anadan biri ilə qardaş olar. Məsələn, xanımlar bir-birinə bacı olar. Amma bəzən də insan din qardaşı, dini nöqteyi nəzərdən birinə, xanımlar arasında bir-birinə yaxın olar. Peyğəmbər salavatullahın bu ayənin şəhərin üzulunda, zeynində bir hədisi var. O, elə hədis ətrafında bunu biz ayəni izah edəcək ki, Peyğəmbər salavatullah buyurur ki, Əl-müminu mir'atul-mümin. Mümin, müminin aynasıdır. Ayət-i şərifədə iman əhli, iman əhlinin qardaşı, amma hədis-i şərifdəsə mümin, iman əhli, iman əhlinin cüzcüsüdür, aynasıdır deyə hədisdə keçir. Bir neçə cüzcüdə olan nöqtələrə diqqət yetirsək, ilk öncə cüzcüdə belə bir xüsusiyyət var ki, biz cüzcüyə baxanda, məsələn, mənim sol gözümün bu nahiyəsində əgər bir ləkə varsa, o qara ləkəni məhz həmin nahiyədə mənə göstərir. Amma üzümün bütün yerləri gözəldir və qaydasındadırsa, onu mənə olduğu kimi göstərir. İman əhli iman əhlinin qardaşıdır. İman əhli xanımlara nisbətdə bir-birinin bacısıdırsa anlamında, yəni biz olan bir şeyi olduğu kimi görməliyik. Yəni o balacanı böyütməməliyik və onun həm yaxşısını deməliyik, həm də pisini qeyd etməliyik. Baxaq, Allah yaxşılardan uzaq eləsin. Məsələn, arı ilə bunun izahında bənzədirlər, arı ilə milçəyin hərəsinin özünə məxsus bir xüsusiyyəti var. Bədənin büsbütün yeri təmiz ola, bir yer kəsif, natəmiz ola, çirkəb ola, milçək gəlib ancaq həmin yerə qonacaq. Amma bir zibillikdə bir gül ola, arı gedib oradan özünə lazım olan şirəni oradan çəkəcək və o gözəlliyi görəcək. Həyatda insanlar da belədir. Bəzən təpədən dırnağa biri yaxşı olduğu təqdirdə bir kiçik ev və nöqsanı varkən onun büsbütün yaxşılıqlarından göz yumub məhz onun pisini qabarırsa, qabardırsa, ora köklənirsə, bunun elə özünün iç dünyasının xarablığından xəbər verir. Amma birinin pis tərəflərini göz yumub, onun yaxşı cəhəti ilə onu həyata qaytarmaq istəyirsə və ona psixoloji baxımdan dəstək olaraq, mənəvi kömək olaraq həyata qayıdışına əgər fayda verirsə, bu zaman o insanın aliliyi və insanın insanpərvər olduğunun göstəricisidir. Deməli, cüzcüdə belə ilk xüsusiyyət budur ki, olan bir şey olduğu kimi. Cüzgü heç vaxtı o mikroskop deyirlər də, balaca bir şeyi neçə dəfə böyütmür. Amma biz həyatımızda bəzi insanlarla görürük, qarşılaşırıq, sən ona dəfələrlə yaxşılıq eləyirsən. Bir dəfə də olsun sənin yaxşılığından danışmaz, amma 10 ilin başında bir dəfə haqlı hələ haqsız bir yana qoyar, onun eyb və nöqsanını ona deyəndə sən pis adam olursan və onun elə görmədiyi, xoşlamadığı, danışmamaq istədiyi adama çevrilirsən. Demək, ikinci tərəfdən əgər cüzcüdə baxsaq, cüzcüdə belə bir xüsusiyyət var ki, cüzcü hər şeyi bizim üzümüzə deyir. Yəni, cüzcünün darladığı ilə işi yoxdur. Yəni, əgər mən aynaya baxıramsa, mən üzümdə nələr varsa aynada onu görürəm. Yəni, mənim üzümə deyir. İstəyir deyə ki, iman əhli iman əhlinin qardaşıdır, mömin, möminin cüzcüsüdür bu mənada ki, əgər mömin qardaşın bir səhvi varsa,
səhvini özünə deməyi bacarmalısan. Yox, onun özünə deməyib, dalda da mən onun haqqında qeybət danışaramsa, onun ardıca danışaramsa, sənin imandan əlavın yoxdur, möminçiliyindən əlavın yoxdur. Çünki iman əhlinin, iman əhlinə olan nisbəti, əgər güzgü ayna misalındadırsa, güzgü bizim eyblərimizi bizim üzümüzə deyir. Sən də xanım olaraq öz rəfiqüvə, sən də bəy olaraq öz dostluğa onun eyv və nöqsanını onun üzünə deməyi bacarmalısan. Əgər üzünə deməyi bacarmırsansa, dalda da onu ardıca danışmayacaqsan. Əgər danışacaqsansa, nəticədə mömin və imançılıqla əlaqəsi olmayacaq. Belə bir şeir var, deyir ki, dost olanda güzgü misalında oldu, daraq misalında yox. Bunu bir nəzmə çəkib, çox belə mövzu olaraq, belə mövzumuzda da uyğundur. Deyir, dost darəm ki, dostdir, eybi məra, həmçü ayini pişu ruhuyət. Deyir, mən o dostu, dost tutaram ki, ayna kimi, güzgü kimi mənim səhvimi mənim üzümə deyir. Necə aynaya baxanda özümüzü görürük. Dost darəm ki, dost eybi məra, həmçü ayini pişu ruhuyət. Nə ki, çün şanə bahizar zəban, poşdu sərrəfdi, mu ve mu quyət. Deyir, mən daraq kimi dost istəmirəm ki, darağın dilini bu şairin vəsvidir də, bənzədir, təşbih edib. Deyir, min dili var, onlar darağın o darayanda saçın başının arxasına gedir axı. Orada hərəsinin öz dili var da. Deyir, dost tutmaram o dostu ki, daraq kimi saçın arxasına gedə, tük-tüklə, dil-dillə danışa. Yəni, mənim üzümə demir, amma daldıya keçəndə mənim ardımca danışır. Əl-mü'minü mir'atul-mü'min. İman əhli, iman əhlinin aynasıdır deyə güzgü misalı olmalıdır. Daraq misalı dillər təşir, neçə dillə arxada danışmamalıdır. Və əlavə, güzgüdə ən mühüm cəhətlərdən biri budur ki, güzgü məqamperəstdir, şəxsiyyətperəstdir. Nə mənada məqamperəst və şəxsiyyətperəstdir? Məsələn, sən varlı, zəngin, imkanlı, vəzifəli birisən. Amma mən yoxsul, səfil, imkansız biri. Çox mühüm nöqtələrdə imanla mömin, möminə qarşı olan bu cəhətləri qeyd edək və yadımızda saxlayaq. Məsələn, biri zəngin imkanlıdır, şahdır, sultandır, məmurdur, onu biraz yaraşıqlı göstərsin. Mən yoxsulam, məni solğun göstərsin, güzgüdə belə bir şey yoxdur. Yəni, hər kəsə olduğu kimi göstərəcək. Yəni, əgər iman əhlisənsə, birinin vəzifəsinə görə, birinin puluna görə, birinin işinə görə, onun qabağına qaçıb ikəldi görüşməyəcəksən. Bu yoxsuldur, səfildir, imkansızdır deyə bunun salamını elə can dərdə almayacaqsan. Yəni, iman əhli necə güzgü məqamperəst, şəxsiyyətperəst deyil, o baxımdan sən də insanları insanın keyfiyyətinə görə, onun şəxsiyyətinə görə, insan olduğuna görə, Adəm övladı olduğuna görə hörmət və ehtiramı qoruyub saxlamalısan. Digər bir cəhətdən güzgüdə belə bir xüsusiyyət var. Yəqin ki, hamımız, əminəm ki, qadınlı, kişili, cavanlı, qocalı, hamımız bunu müşahidə eləmişik. Sən əgər əli, üzü yuvasan, ya məsələn də amamdan çıxasan, üst bütün hər şey qaydasında, əgər güzgünün özü tozludursa, sən güzgüyə baxsan, əl-üzü yumuş olsan belə, özü nə görəcəksən? Ölənlər üzbəyişdir. Əgər bir insanın qəlbi çirklidirsə, təmizi də xarab gözü ilə görəcək. Əgər birinin iç dünyası, əgər kirlidirsə, yaxşıya da qara yaxmağa çalışacaq. Onun yaxşısını da elə pis
qələmə verməyə çalışacaq. Yəni, mühüm olan güzgünün özünün də saf və təmiz olması gərəkir. Yəni, insanın əgər öz iç dünyası saf və təmiz olarsa, başqalarının işinə də saf və təmiz qiymət verəcək, onu qiymətləndirəcək. Və güzgüdə digər belə bir xüsusiyyət var. Əgər güzgü ki, mənim eybimi mənim üzümə deyir, məsələn, nöqsan və səhvlərimizi bizim üzümüzə deyən dostumuz təki. Əgər mən qəzəblənib bu güzgünü aynanı yerə çırpsam, əgər 5 yerə parçalansa hissiyə, mən özümü neçə yerdə görəcəm? 5 yerdə. Əgər məni istəyən dostum başqalarının yanında yox, o səhvi məndə görüb, onu mənə deyirsə, səhvimi mənə dediyinə görə mən onu qırıramsa və onu acılayıb dostluq əlaqələrimi kəsirəmsə, artıq o tək mənə yox, o nöqsanı gedib başqalarının yanında danışacaq ki, qardaş, mən onu xətrini istədiyindən, hörmət etdiyimdən səhvini dedim, hələ mənə bir qayıtdı da, ağır da cavab verdi. Yəni, əgər bizim səhvimizi güzgü necə bizi sındırmadan, alçatmadan, bizim eybimizi bizə deyəndə bizi aşağılamır ki, əgər bir dostumuz o ayna təki, əgər bir xanımın bir rəfiqəsi o güzgü təki onu aşağılamadan onun eyv və nöqsanını ona deyirsə, o onu qəbul etməlidir. Əgər qəbul etməyib ona qarşı çıxmış olsa, artıq o başqalarına gedib deməklə onun eyv və nöqsanı daha da geniş yayılacaq, daha da çoxalacaq. Mən bir neçə xüsusiyyət də qeyd edib, bugün çox danışma niyyətində deyiləm. O Şahzadə Qasim, Cavan Qasimin Allah bütün dünyasını dəyişənlərimizə rəhmət eləsin. Biz hamımız bilirik bir gün dünyamızı dəyişəcək. Amma Cavan dağı dözülməzdir. Cavan dağı doğrudan da ağırdır. Bütün ata-ana övladının çiynində məzaristanda tabuta getmək, qəbristana tabuta getmək. Amma bir ata üçün nə qədər ağır olar öz balasının tabutundan yapışa gedək. Yəni ona görə mənim də Allah şahidimdir ki, qəlbim doludur. O günahkar da olsam, amma İmam Hüseyin əleyhissalamı o balalarına, bu müsibətə olan o qəlbimdəki riqqət elə çalışdığım qədər xütbəni az edib, qardaşımın o gözəl səsindən faydalanmağa üstünlük verirəm. Bir neçə qeyd güzgü ilə bağlı olan mühüm nöqtələri izah edib, Həzrəti Şahzadə Cənab Qasimin o zikrim sübətinə işarət edəm. Güzgüdə digər xüsusiyyətlərdən biri də budur ki, güzgü eyv və nöqsanları özündə saxlamağı bacarır və sən aynanın qabağındasansa, məsələn, misal olaraq, əgər birinin gözündə eyv və nöqsan varsa, eynəkdən istifadə edir, amma tək olanda eynəyi çıxardır, rahat onu necə rahatdırsa, o cür aynaya baxır. Birinin gəlməsini hiss edəndə, görəndə dərhal eynəyi gözünə takır və o aynanın qabağından çəkilir, o birisi gəlir. O gələnə bunun gözünün xəbərini ötürmüş. Yəni, güzgü sirləri özündə saxlamağı bacarır. İman əhli, iman əhlinin qardaşıdır bu mənada ki, sənin dostundan bildiyin bir sözü saxlamağı bacaracaqsan. Onu ona buna ətrafa yaymayacaqsan. Çünki avır aparmaq istəsən, əmin ol. Onunla qarşılaşmayınca sən də dünyanı dəyişməyəcəksən. Əgər birinin eybini yaymağa çalışsın, əmin ol, Allahın ədaləti o eyblə qarşılaşmayınca səni dünyadan aparmayacaq. O səbəbdən, deməli, aynada olan xüsusiyyətlərdən də biri bundan ibarətdir ki, ayna sir saxlamağı bacarır. Mömin də mömin qardaşının sirrini saxlamağı bacarmalıdır. Və bir də güzgüdə son olaraq bunu deyim və
Və keçim Şahzadar Cənab Qasım haqqında bir neçə xırda qısa sözlər deyəm, sözümü bitirəm. Aynada cüzgüdə belə bir şey var ki, hər şeyi olduğu kimi göstərir. Tarixdə yazıblar, Həzrət Yusuf əleyhissalamın bir dostu var idi. Həzrət Yusuf əleyhissalamın o ad günü biz deyərik, təvəllüdü olanda, görürsən, hədiyə alan ya öz adına görə alır, ya qarşı tərəfə görə alır. Yəni, bu ikisindən biri qaçılmazdır. Yəni, məsələn, bu özü deyək mənsə sahibidirsə, kiçik bir hədiyə başqalarına nisbətdə böyük olsa, bunun şəhərinə uyğun olmasa, aparsa, deyirlər, adına bax, sanına bax, gətirdiyi, verdiyi hədiyəyə bax. Yəni, hədiyəni ya özvə görə verirsən və yaxud da ki, qarşındakı möhtərəm, möhtəbər insandır, fikirləşirsən ki, onun adına, onun şəhərinə, onun insanlığına, özünə uyğun. Həzrət Yusuf əleyhissalamın dostu gəlir bazara, baxır, hər nəyə əlini atır, görür ki, Həzrət Yusuf əleyhissalam ondan alədi, üstündü, əzəmətlidir. Nəhayət sonda gəlir, bir güzgü alır. Gətirir, Həzrət Yusuf əleyhissalama təqdim edir. Deyir ki, əzizim, ya Yusuf, hər nəyə əl attım, sən ondan üstün oldun. Amma yeganə bir dənə güzgünü tapdım ki, səni olduğun kimi göstərən budur. Yəni, güzgüyə baxanda, aynaya baxanda, sən necəsən özü elə görəcəksən. Yəni, bir dənə sənə tapıb hədiyə gətirəcəyim ayna oldu, bu güzgü oldu ki, bu güzgü səni özü özlə olduğun kimi göstərir. Allah bizi hər zaman ey və nöqsanlarından baxıb nəticə çıxaranlardan qərar versin. Bilirsiniz də, bəzən görürsən, bir adam öz ey və nöqsanlarını görmə fikri ilə cüzgüyə baxmasa, göz baxar, fikir axar, heç öz eybiyi də görə bilməzsən. Əslində, aynaya baxırsan, ha? Özü də görürsən. Amma sənin orada özü düzəltmə və öz ey və nöqsanları görmə niyyəti ilə, fikri ilə ora baxmırsansa, baxmağında da bir fayda olmaz. Ona görə çalışaqın ki, ey və nöqsanlarımızı düzəldək və həm də olsun bu məclisdə bizim elə ey və nöqsanlarımızı düzəldib, tövbə edib, Əhl-i Beyt əleyhissalamların sevgi məhəbbəti ilə Allah üçün o ali məqama, o məqam-ı məhmuda bəyənilmiş Allah bəyənən zirvəni fəth eləmək üçün biz bu gecələr bura toplaşmışıq. Bəli, möhtərəm İmam Hüseyn əleyhissalamın o dəyərli əzadarları. Doğrudan hədislərdə var, gərək qədri biləsənə, mərhum Seyyid ibn-i Tavusun Lübuf əsərində və Ayətullah Şeyh Şüştəri ağanın Xəsaisül Hüseyniyyə əsərində bu dediyim qeyd olunub. Əl-Məvaizül Ədədiyyə əsərində də bugün gördüm. Demək, İmam Hüseyn əleyhissalamın zahiri ziyarət edəni və onun məclisinə gələnləri haqqında bir neçə kəlmə var idi. Bir döyüşlərin birində biri Əmir-ül Muminin əleyhissalama dedi ki, ya Əmir-ül Mumin, kaş, qardaşım da bugün bizimlə bu arada olaydı. Yəni, dünyasın dəyişmişdi, bir çox istəyirdi sənin yanında ola. Amma kaş, bugünü o da görəydi. Həzrət təbəssüm elədi ki, onun elə niyyətinin bizimlə olması ilə bizimlə bir yerdə olması deməkdir. Biz bu günləri İmam Hüseyn əleyhissalamın yaru ənsarının, balalarının, şəhidlərinin anım gününə cəm olmuşuq. Gecələr günlərdir ki, toplaşırıq. Bu rəmzi mənada budur ki, əgər bir qövüm, bir dəstə, bir toplum, bir dəstənin toplumun etdiyi işə razı olarsa, fəminum, elə o da onlardandır. Əgər bu günləri, məsələn, Yəzidin işinə haqq qazandıranlar o səhnədə
61-ci il, hicrətin 61-ci ili orada olmasalar da ona haqq qazandırırlarsa elə onlardandır. Əgər bugün yorğun işdən, hardan, uzaqdan və s. qəsəbədən bura toplaşıbsansa gəlməklə bu rəmzi mənada budur ki, ya Hüseyn, əgər Kərbəlada olsaydın, mən də bugün sənin yanında balaların, ya Ənsarın yanında olardım. Məhz Kərbəlanın o sözün həqiqi mənasında bütün şəhidləri insanın ürəyini dağlayır. Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Bizim aramızda burada şəhid ataları, şəhid qardaşları, bildiyim qədəri, şəhid bacıları, anaları məclisimizdə iştirak edir. Allah onlara bu böyük imtihanda, müsibətdə böyük səbir versin və cümlə şəhidlərimizi şəhidlər arası İmam Hüseyn əleyhissalamdan ayrı salmasın. Kərbəlanın o kiçik şəhidlərindən biri də Şahzadə Qasım idi. 13 yaş yazıblar. Ən çox yazan 14 yaş yazıb. Hədislərdə var. Vahuva qulamun səbirun ləm yəbluq illə hulum. Bir uşaq idi ki, hələ həddi buluğa çatmamışdı. Yəni 14 yaşı hələ tamam olmamışdı. Amma bu səhnə gör nə qədər ağır bir səhnədir ki, kiçiyindən böyücünü hamısı sözün həqiqi mənasında Allah yolunda imtihan veriblər. Dinin qalması üçün. Amma sənə mənə biraz dinə görə əziyyət olanda dindən də çıxması o məsciddən, nə biləm, eldən, obadan çıxıb uzaqlaşırıb. Amma biz bugün bir şəxslərin məclislərinə qədəm götürüb gəlmişik ki, bu yolda onlar canlarından, balalarından, ailələrindən keçiblər. Ya, bəli, Kərbəlanın o şəhidlərindən və qəlbi dağlayan, doğrudan da insanı riqqətə gətirən səhnələrindən biri də Şahzadə Qasim, İmam Həsən əleyhissalamın 13 yaşlı o balası idi. Tarixdə yazırlar Şeyx Tureyhi əleyhirrəhmənin Əl-Müntəqəb əsərində, Seyyid-i Bəhrani Mədinətül Məaciz əsərində qeyd edir ki, bir-bir o Tasua gecəsi ki, İmam əleyhissalam beyyəti orada olanların əhdi onlardan götürdü. Dedi, elə bilərsiniz ki, sabah biz qələbə çalacaq, fəth edib qənimət əldə edəcəyik. Dünya mənə üz çevirib. Biz qələbə görünən bildiyiz qələbəni əldə eləməyəcəyik. Qənimətlər əldə eləməyəcəyik. Mən sizin boynunuzda olan imamlıq haqqımı götürürəm. Gecə ilə o qədər uzaqlaşın ki, o qədər kənarlaşın ki, mən sabah meydanda həlminna sirin yansuruni, varmı mənə bir kömək eləyən, bu sözü eşidib gəlməsin, dindən çıxarsan, zamanın imamına beyyət etmədiyə görə kafir haldır. Amma mən o beyyəti sizin boyunca, bax, nə qədər mərhəmətli imamdır. Deyir, o qədər gecə ilə uzaqlaşın ki, sabah mən tənha qalacam. Nə Əbəl Fəzlim, nə Əkbərim, nə Qasimim, nə oğlum, necə, heç kimim qal. Amma mən höccəti tamamlamaq üçün qiyamət günü Peyğəmbər qarşısında, Allah qarşısında höccəti tamamladım, orada olanlardan kömək istədim, mənə kömək eləmədilər deyə Həlmin Nasirin Yansurni sözü sənin qulağına dəyməsin. O qədər uzaqlaş ki, mən deyəcəm eşitməyib, köməyimə gəlməyib. Yəni, bura qədər imam bunlara rüxsət verir. Deyir, burada qalanlar hamısı şəhid olacaq. Baxır, o böyülər hamısı, amma bu şəhzadə Nocavan Qasim, İmam Həsənin balası. Allah heç kimi yetim və yetimi eləməsin. Aramızda o uşaqcan atasını, anasını əlindən itirənlər bilər. Və xüsusilə mən tanıyıram aramızda bizim elə
qeyrətli, dəyanətli qardaşlarımız var. Əzizim də buradadır, seyyidimiz. Özləri 5 uşaq, amma ataları dünyasını dəyişəndə bu böyük qardaş o 4 bacı qardaşı 21 edəndən sonra özü 42 yaşında ailə qurub. Deyir, mən ailədə böyük uşaq idim. Atamın yanında atam dedi ki, mən balalar da sizə sahib çıxa bilmədim, gedirəm. Amma sən ata əvəzi ol. Deyir, mən atamın o sözünə görə bacılarımı, qardaşlarımı yerbeyir eləmədən elə bilirdim ki, atamın sözünü tuta bilməmişəm, haqqını əda eləyə bilməmişəm. Qasimlə Abdullah, 13 yaş Qasimin, 9-10 da Abdullah üçün yazıblar tarixdə. 9 yaşda Abdullah, İmam Həsənin iki balası əmanət idi İmam Hüseynə. Deyir, Qasim kədərli halda dayanır, İmam Hüseyn əleyhissalam şəfqət, məhəbbət göstərərək gəlir, buyurur ki, qardaşımın yadigarı, Həsənin yadigarı, niyə qəmlisən, niyə narahatsan, qüssəlisən? Deyir, əmicam, mən narahatam ki, sən dedin burada olanlar ki, sabah şəhid olacaq, ha? Mənə də izni meydana getmə icazəsi verəcəksən mi? Mənim yaşım azdır. Mən narahatam ki, Əkbər, Əmim Əbəlfəz, bunlar şəhid olan, amma mən qalam. Mən narahatam ki, imam istədi ölmə olan bunun əlaqəsin, o sevgisin, məhəbbətin necə ölümlə ruhən yaxındır deyə soruşa. Buyurdu ki, Həsənimin yadigarı, qardaşımın yadigarı. Ölüm keyfəl mövdülək, ölüm sənin üçün necədir? Bir ağıza buyurdu ki, Əmican, Əl-muft əhla minəl əsəl. Ölüm mənə baldan da şirindir. İmam gördü ki, bu ruhən artıq şəhadətə hazırdır. Tarix yazarlar yazır ki, Əli Əkbərin ilk bildiyimiz kimi şəhid olanlardan biri Əli Əkbər oldu. İndi xüsusi gecəmiz olacaq qardaşım Əzizimin səsindən inşallah. Mən də sizlər təki faydalanacağım. Həmin gecəni ya növbəti gecələrimizin birində ki, elə şəhidlərimizə həsr edəcək Əli Əkbər gecəsində inşallah. Əli Əkbər gəldi İmam Hüseyn əleyhissalamın çox qeyrətli. Rədifə rəmzə görə 18 yaş, amma hədislərdə 27 yaş olduğu tarixdə. Gəldi, dedi ki, ya əbəta, mənə çox ağır olar. Mən qala-qala başqaları gedə. Amma Əli Əkbərin şəhadətindən sonra Qəməri Muniri, Bəni Haşim, bunlar o Cəfər Fəzil şəhid olandan sonra Qasim gəlir icazə almağa. İmam Hüseyn əleyhissalam, xanım Zeynəb səlamullah əleyhə, anası Səriyyə. Tarixdə yazırlar ki, bu gəlir, dayanır, deyir ki, Əmican, mənə icazə ver, mən gedim vuruşum. Uca səslə tarixdə yazırlar Seyyid-i Bəhrani Mədinətül Məaciz əsərində bunu Həzrəti Qasimin dilindən yazır. Deyir, uca səslə buyurur, üzünü qoşuna tutaraq, hələ imam izni meydan verməyib. Uca səslə bir təsəvvür elə 13 yaşında uşağın içindən gələn haykıraraq sözün həqiqi mənasında insan düşünəndə necə bir ruhiyyət olub. Uca səslə buyurur ki, La yəqtülü əmmi və ənə əhmilü seyfə. Mənim əlim, qolum nə qədər qılınc tutur, xəncər tutur. Mənim əmimi heç kim qətlə yetirə bilməz. Mənim əmimə heç kim heç nə edə bilməz. Deyir İmam Hüseyn əleyhissalam, Qasimdən bu sözü eşidəndə qəş edir, özündən gedir, xanım Zeynəb salamullah əleyhə gəlir. Həzrəti Qasim salamullah əleyhəyə İmam Hüseyn əleyhissalam buyurur, Qasim, sən mənə qardaşımın yadigarısın. Sən qardaşımın mənə əmanətisən. Mən sənə icazə verə bilmərəm. Gəlir xeymiyə, bibisi Zeynəbə, anası Səriyyənin yanına. Tarixdə var, İmam Həsənin bir vəsiyyəti var imiş. Anası deyir ki, bu naməni mən açıb oxumamışam.
Amma atam İmam Həsən mənə vəsiyyət eləmişdi ki, bir gün olar Kərbəla çölündə, Aşura günündə, elə ki, qardaşım Hüseyn tənha qaldı, yalqız qaldı, bu məktubu verərsən oxusun. Qasimə anası bu məktubu verir ki, apar əmin İmam Hüseynə təqdim elə. Qasim gəlir yenə icazə istəyəndə, icazə verməyəndə, buyurur ki, əmicanı, anam bir məktub verir, buyurur ki, oxusun. Açanda görür qardaşı İmam Hüseyn əleyhissalam, görür qardaşı İmam Həsənin xətti ilə yazılıb. Bu sözlər ki, qardaş, Aşura günü çətinlikdə olanda, oğlum Qasim səndən meydan icazəsi istəyəndə ona icazə verəsən. Peyğəmbər yanında mənim də özüm olsun ki, Hüseynin yolunda mən də şəhid vermişəm. Sən Nolcavan Əkbərindən keçdin, qardaş. Mən də istəyirəm Nolcavan Qasimimdən keçəm. Deyir, o məktubu alır, ağlayaraq Qasimə icazə verir. Cənab Qasim gəlir, o geri hissələrini qardaşım məktəldən oxuyar. Amma son olaraq bunu deyim, o ki, yarəliyirlər, atdan düşür, yıxılır. Yıxılanda İmam Hüseyn əleyhissalamı çağıraraq, amandır əmi, amandır əmi, meydana gəl, boyandı peykərim əlqanə, tez gəl deyərək İmam Hüseyn əleyhissalamın köməyi imdada çağırır. Yəni.